Şəhid ailələri, müharibəlilər və digər həssas qruplardan olan şəxslərə daha 50 mənzil təqdim edilib. Evlər Bakının Ramana və Xocasən qəsəbəsindəki yeni yaşayış komplekslərində yerləşir və qeyd edək ki, 2021-2025-ci illərdə bu kateqoriyalardan olan şəxslərə ümumilikdə 11 min mənzil və fərdi evin verilməsi nəzərdə tutulub. Mənzil proqramı davam edir. İndiyədək 1750 mənzil verilmişdir və ilin sonuna dək 3000 mənzilin verilməsi planlaşdırılır. Bugünkü tədbirimizdə yalnız şəhid ailə üzvləri deyil, müharibəliləri deyil, eyni zamanda gözdən əlili olan şəxslər, vətən müharibəsi qəhrəmanları və dövlət uşaq müəssisələrin məzunlarına da bu evlərin verilməsi həyata keçir və beləliklə verilmiş mənzillərin sayı 2000-i keçir.